Salam dostlar, yaxşısınız inşallah. Mən də gəldim, şöyle bir neçə vaxtdır, mənim barmağımda bir şiş var, görürsünüz də. Deyilənə görə ciddi bir şey deyil, amma mümkündür, lazımdır ki, mütləq əməliyyat olunsun. Gəldim, burada Araz doktor var, cavandı amma baxmayaraq, yaxşı həkim deyir. Bunu eləməsək sonra fəsadlar ola bilər. Kista deyilən bir şeydir. Amma əməliyyat olunmalıdır haradasa. Saat gəldim. Çünki orada o qədər dəqiqliyinə işləmək lazım ki, sonra mənim barmağım işləsin, barmaqlarım. Sizə dualar eləyin ki, hər şey yaxşı qutarsın. Allah hər kəsin köməyi olsun. Və mənim də barmağım düzəlsin ki, yəni özü mikrofon tutduğum əldir, yəni çörək ağacı olan əldir. Öpürəm hər birinizi, Allah bütün xəstələrə şəfa versin.